Rusiya'nın hava kosmik qüvvələri son 3 sutkadır ki, Rusiyanın şimalında İdili vilayətində müxalif yaraqçıların mövqelərinə, düşərgələrinə intensiv hava zərbələri endirir. Yeni gündəmaz Virtual Azorqa istinadən bildirir ki, Rusiya mənbələri təşkisə aprelin 8-də 90-dan çox raket bomba zərbələrinin endirildiyini xəbər verir. Dünən aprelin 9-da isə Rusiya qızı bombardmançıları İdilibin Basankul rayonunda Hayat təhrirə Şam qruplaşmasının düşərgəsinə 500 kqmlıq avia bombalarla və raketlərlə zərbələr endirib. Telegram kanallarında bomba zərbələrindən sonra çəkilmiş görüntülər yayılıb. Hava zərbələrində Rusiyanın Su-24 cəphə bombardımançıları və Su-34 qırıcı bombardımançıları iştirak edir. Bu türk-Rusiya deeskalasiya zonasında toquşmaların get-gedə güclənməsi ilə bir vaxtda baş verir. Ötən günə görə Rusiya'nın aviasiyasının Türkiyə ordusunun artilleriya mövqelərinə zərbələr endirdiyi bir neçə M-114 səhra qabitsasının sıradan çıxarıldığı bildirilir. Lakin digər mənbələr həmin qabitsaların müxalif yaraqların mövqeyində vurulduğu haqqında məlumat yayıb. Ötən gün Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğanla Rusiya prezidenti Vladimir Putin arasında Telefon danışığı olub və xəbər verildiyi kimi tərəflər Qarabağı, Suryanı və Donbasdakı vəziyyəti müzakirə ediblər. Son həftələr ərzində Rusiya Suryanın şimalında xeyli fəallaşıb və müxalif yaraqların düşərgələrini tez-tez bombalayır.